Bismillahirrahmanirrahim. Dərsi pəncüm. 5-ci dərs. Dərsi pəncüm. Zamanı səfəri be İran. B ilə birgə şəkilçisidir. İrana səfər zamanı kimi tərcümə edirik. İrana səfər zamanı. K sual ədatıdır. K sual ədatıdır. K sual ədatıdır. K haçan, nə zaman kimi tərcümə edirik ki, sual ədatını. Mətnə başlayırıq. Salam, selamun aleyküm. Xubi, yaxşısan? Elhamdülillah, xubəm. Allah həmd olsun, yaxşıyam. Şama çətori? Siz necəsiz? Məmnun, xubəm. İsmi şoma çiye? Məmnun, xubəm, məmnun, yaxşıyam. İsmi şoma çiye? Sizin adınız nədir? Məmnunam, yaxşıyam. Sizin adınız nədir? Üzrünə cavab verilir. İsmi mən Əkrəmi. İsmi mən Əkrəmi. Mənim adım Əkrəmdir. Çox təəccüblü də olsa qız adı bunlarda Əkrəm qız adı kimi də istifadə olunur. İsmi şoma çiye? Sizin adınız nədir? İsmi mən Məhini. Mənim adım Məhindir. Şoma çə kareyi? Siz nə iş sahibisiz? Mən pərəstaram. Mən tibb-bacısıyam. Pərəstar oğlan üçün işlənərsə əgər medbrat kimi biz deyirik, medbrat, medik deyirik. Amma qadın üçün işlənsə tibb-bacısı kimi tərcümə edəcəyik. Şoma çə kareyi? Siz nə iş sahibisiz? Mən pezeşkəm. Mən həkiməm. İsmi keşvər şoma çiye? Sizin ölkənizin adı nədir? İsmi keşvər şoma çiye? Sizin ölkənizin adı nədir? Tacikistan. İsmi keşvər şoma çiye? Sizin ölkənizin adı nədir? Lübnan.